Müsabiqələr sayəsində ölkədə daha bir ilkə imza atılıb. İntellektual yarışmanın iştirakçıları qapalı məkanda 33 saat ərzində sualları cavablandırmaqla yarışırlar. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Elm və İnnovasiya Mərkəzi ilə digər qurumların təşkil etdiyi Agro Hakaton 2020 müsabiqəsində iştirak üçün fərqli ali məktəbləri təmsil edən 15 komanda final mərhələsində bacarığını nümayiş etdirir. Fevralın 29-unda başlayan yarışma sabah yekunlaşacaq. Aqrar sektorda innovativ texnologiyaların tətbiqini nəzərdə tutan Qalib ideyaların müasir istixana komplekslərini idarə etməsində tətbiqi nəzərdə tutulur. Qalib komandalar pul mükafatı və digər qiymətli hədiyyələrlə mükafatlandırılacaqlar. Layihə biz artıq bir ay bundan qabaq başladıq işlərə. Müraciətlər oldu bizə həm müstəqil komandalardan, həm universitetlərdən. 50-dən artıq müraciət oldu. Lakin biz finalda 15 komandanın yarışmasını nəzərdə tutmuşduq. Seçim birinci turdan sonra 11 universiteti təmsil edən 15 komanda finala vəsiqə qazandı. Biz əvvəlcədən nəzərdə tutduğumuz kimi layihənin ilk mərhələsi Nazirliyin Pirşağı qəsəbəsində yerləşən Tərəvəsi 20 Tədqiqat Üniversitesinde müasir istixana kompleksinin daxilində başladı. Bir neçə saat orada başladı ki, bizim tələbələr, bizim iştirakçılar real İKT-nin yeni texnologiyaların kənd təsərrüfatına tətbiqi ilə tanış olsunlar. Biz həm web server düzəldirik, ondan əlavə olaraq robotlar düzəldəcəyik, izləyici sistemlər düzəldəcəyik və aqrokulturada bu necə işlənir? Misal üçün bizim böyük bir parnikimiz var. Çünki pomidor parnikidirsa, pomidorları skan edir öz-özünə. Üstündə teplovizor kameralar var ki, qurt basan zamanı əsas yarpaqlarda bizə necə zəhərlər qurtlar olur və onları gözlə görünməyən bir şeydir. Yarpaqları bir-bir yoxlamaq lazım olur. Biz fikirləşdik ki, teplovizor sistemini qoşsaq, balaca nöqtə kimi kamerada görsənəcək ki, burada qurt basır. Məsəl üçün bu zonanı, o zonanı ayrı bir skan kimi edirik və bizim 3D kartımız olacaq. O 3D mapdə biz o yeri vurguluyuruq ki, bu zonada bizdə problem var. Dövlət İmtahan Mərkəzi Bakı, Şirvan şəhərləri və Naxçıvan Muxtar Respublikasının orta ümumi təhsil müəssisələrinin